1950-ci illərin ortalarında Elvis Presley country ritm və bluzu əhatə edən yeni növ rock and roll ifa edir. İlk olaraq insanlar onun haqda nə düşünəcəklərini bilmirlər. Ancaq onun musiqisindən gənclərin həzz alması üçün çox vaxt lazım olmur və tezliklə Elvisin konsertlərinə çox sayılı insan toplaşır. O, rock and rollun kralı kimi tanınır. Bernard Lansky Elvis'lə o orta məktəbdə oxuyarkən görüşüb. Lansky Afro-Amerikalı müğənnilərin ifa etdiyi klubların yerləşdiyi bir məhəllədə paltar dükkanı sahibi idi. Elvis onun dükkanının pəncərəsindən içərdəki paltarlara baxardı. Bir gün Lansky onu içəri çağırır. O dedi, pulum yoxdur, zəngin olanda dükkanını alacam. Dedim ki, dükkanımı almaq lazım deyil, dükkanımdan alsam minnətdar olaram. Beləliklə, Elvis Presley Lansky'nin ömürlük müştərisinə çevrilir. Elvis'lə yeni 70 yaşlarında tanış olan George Klein tezliklə onunla dost olur. Mən Elvis üçün darıxıram və hər gün onun haqda düşünürəm. O mənim ən yaxşı dostum idi. Klein Elvis'lə birlikdə onun Graceland adlanan evinə gedib dostluq edən Memphis Mafia deyilən qrupun üzvü idi. Rock and Roll kralı ömrünün son 20 ilini çox sevdiyi evi olan Graceland'də yaşayıb. 1970-ci illərin ev dekorasiyası ənənəvi stillə modern stilin qarışığından ibarət idi. George deyir ki, Elvis orada dincəlirdi. Bu ev həqiqətən də çox rahat idi. Evdə olarkən sən özünü rahat və təhlükəsiz hiss edirdin, deyə George bildirir. Klein deyir ki, Elvisin tanınmadan harasa getməsi mümkün olmadığına görə Graceland onun yaşadığı əsl yer idi. O deyir ki, Elvis tez-tez yığıncaqlar təşkil edirdi. Memphis'də məktəb müəllimi Joe Casey Brown ilə Elkington 1975-ci ildə bir neçə aylıq Elvis'lə münasibətdə olub. İlk görüşlərində Elvis onu yeni model avtomobillə şoka salır. Elvis mənə dedi ki, bu maşın yaxşıdırmı? Səhər saat 2-də tapa bildiyim ən yaxşı variant bu idi, deyə Joe Casey bildirir. Rock musiqisi dəyişdikcə Elvis Presley də musiqilərini dövrün tələbinə uyğunlaşdırıb, hər il ən azı bir musiqisi ilə hit mahnılar sırasına daxil olurdu. Elvis 30-dan çox filmdə çəkilsə də, Klein deyir ki, o daha yaxşı rollarda oynamaq istəyirdi. Elvis kariyerasının yarısına çatanda artıq oynadığı kinolar onu darıxdırırdı. Mən ondan soruşdum ki, növbəti film nə haqdadır? O mənə dedi, mövzu eyni yer fərqli. Mən oğlanı döyürəm, qızı alıram və 12 mahnı ifa edirəm. Elvisin keçmiş qız dostu Joe Casey onu qayğıkeş insan kimi xatırlayır. Ancaq Casey həmçinin onun kök və illərlə reseptli dərmanlardan qanunsuz istifadə edən insan olduğunu deyir. Casey'nin sözlərinə görə o ya çox şad ya da çox kədərli olurdu. Bu məni məyus edirdi. Heç vaxt bilmirdin ki, o hansı əhval-ruhiyyədə olacaq. 1977-ci il avqustun 16-sı Elvis Presley 42 yaşında dünyasını dəyişir. O Bernard Lansky'nin hazırladığı ağ kostyumda dəfn olunur. O gentleman idi, həqiqi gentleman. Və George Klein onun tabunu daşıyanlardan biri olub. Biz qardaş kimi idik. Graceland'ın ziyarətçilərinin yaradan çoxu 35 yaşından aşağı insanlardır ki, onlar Elvis Presley dünyasına dəyişəndə hələ anadan olmamışdılar. Onun musiqisi hələ də bütün dünyada məşhurdur. Yaşasaydı, bugün 75 yaşında olardı. Buna baxmayaraq, onun pərəstişkarları üçün Elvis gənc olaraq qalır. Vaşinqtondan Emil Quliyev, Amerikanın səsi. And beautiful to you.